Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Əməkdar jurnalist Xoşqədəm Hidayət qızı növbəti ad gününü qeyd edib. Ola yazır ki, onun yeni yaş münasibəti ilə uşaq sığınacağındakı az yaşlılar da təbrik ünvanlayıb. Həmin anları paylaşan aparıcı bu sözləri yazıb. Videonu izləyəndə gözlərim doldu. Mənim üçün ən dəyərli hədiyyə sığınacağa yerləşdirdiyim balaların təbrikidir. Uşaqları çox sevirəm. İmkanım olsa bütün atılan, haqqı tapdalanan uşaqları başıma yığıb onların anası olardım. Sizi sevirəm əziz balalarım. Sizin və sizin kimi atılan, əzilən bütün balalar üçün ömrümün sonuna qədər mübarizə aparacağam deyə Xoşqədəm bildirib.